Salam əziz izləyicilər, mən doktor Sevinç Heydarova. Bugün sizə pasiyentimiz Nazik xanımı təqdim edəcəm. Bir ay öncə bizə diz ağrıları, yerimə çətinliyi şikayətləri ilə müraciət etmişdi. Dizində 4-cü dərəcəli artroz var idi. Kök hüceyrə müalicəsi tətbiq etdik və hal-hazırda özü sərbəst yeriyə bilir. Dizini asanlıqla açıb bükə bilir və istərdim özündən öyrənək, bizə müraciət edəndə nə şikayətləri var idi, hal-hazırda vəziyyəti necədir? Hoş gəlmişsiniz. Çox sağ olun. Mən bura gələndə yeriyə bilmirdim, ayaqlarımın ağrısından, güclə yeriyirdim. Gəldim bura, mən indi yaxşıyam, ayaqlarım siz də müraciət eləyin. Ayaqlarım indi yaxşıdır, yaxşı yeriyirəm, lap yaxşıyam. Siz də gəlin. Çox sağ olun. Əgər sizdə də diz ağrısı, diz artrozu, ümumiyyətlə oynaq şikayətləri varsa, bizə müraciət edə bilərsiniz.